Mərasimdə əvvəlcə Ulu Öndər Heydər Əliyevin və şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad olunub, dövlət himnimiz səsləndirilib. Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəliyinin əməkdaşı Günay Nəzarova 27 sentyabrın tariximizin ən əlamətdar, ən müqəddəs günlərindən biri olduğunu qeyd edib. Vurğulayıb ki, Müzəffər Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə başlayan və 44 gün davam edən vətən müharibəsində igid, cəsur, qəhrəman oğullarımız ayağa qalxaraq canı qanı bahasına torpaqlarımız uğrunda gedən haqq mübarizəsində şücaət göstərib. Belə oğullar sırasında şərurun yetirmələri də xüsusi fərqlənib. Bildirib ki, şəhidlərin xatirəsi əbədiləşdirmə məqsədi ilə tikilən yeni məscidin belə bir əlamətdar gündə istifadəyə verilməsi böyük rəmzi məna daşıyır. 100 illər keçsə də Azərbaycan xalqı heç vaxt qəhrəman oğullarını, öz şəhidlərini unutmayacaq, onların xatirələri ehtiramla yad ediləcək. Şərur rayon icra hakimiyyətinin başçısı Kamal Cəfərov çıxış edərək bildirib ki, Ulu Öndər Heydər Əliyev hər zaman İslami dəyərlərə hörmət və ehtiramla yanaşıb. Məscidləri, dini ziyarətgahlarımızı qoruyub, dini mənəvi dəyərlərimizi yaşadaraq inkişafına xüsusi diqqət göstərib. Məscidlərimiz, ibadət yerlərimiz bir məqsədə xidmət edir. Mənəvi dəyərlərimizi qorumaq, gəncləri vətənə sədaqət və vətənpərvər ruhda tərbiyə etmək. Şərur rayonunda 46 məscid var idi. Belə əlamətlər gündə istifadəyə verilən Şəhidlər məscidi isə 47-ci oldu. Ələkli kəndinin vətən müharibəsində 6 şəhid verdiyini vurğulayan Kamal Cəfərov şəhid valideynlərinə başsağlığı verib, vətənimiz üçün ləyaqətli övlad böyütdüyünə görə valideynlərinə təşəkkür edib və onlara səbir diləyib. Digər çıxışçılar da 44 günlük vətən müharibəsindəki zəfərimizdən fəxarətlə danışıb, qəhrəmanlarımızın xatirəsini heç zaman unutmayacaqlarını bildiriblər. Mərasimdə şagirdlər vətənpərvərlik ruhunda şeirlər səsləndiriblər. Ucaltdı hər yerdə bayrağımızı, yazdın tarixlərə aç sanımızı, tanıttın dünyaya varlığımızı, ulu bir sərkərdə, ulu bir öndər. Sonra yeni istifadəyə verilən Şəhidlər məscidinə baxış olub. Qeyd edilib ki, məscidin tikintisinə Ələkli kənd cəmiyyətinin və sakinlərin dəstəyi ilə 2023-cü ilin avqust ayında başlanılıb. Ümumi sahəsi 220 kvadrat metr olan məscid kompleksini 16 metr hündürlüyündə minarə tamamlayır. Məsciddə dini mərasimlərin təşkili, insanların rahat ibadət etmələri üçün hər cür şərait yaradılıb. Burada eyni vaxtda 155 insan ibadət edə bilər. Məscidin ərazisində kişi və qadınlar üçün ayrıca dəstəmazxanalar yaradılıb. Texnik və yardımçı otaqlarda lazımi şərait yaradılıb, ətrafda geniş yaşıllaşdırma işləri görülüb. Burada əzən səsi gəldikcə bizim şəhid balalarımız anılacaq, unudulmayacaq. Mən düzdür, çox bir tərəfimiz çox sevinir, çox sevincli, amma nə qədər sevincli olsa da biz o kədərin hər ikisini bir anda yaşayırıq. Yenə də Allaha şükür edirəm. Şəhid yoldaşı mənə zəng vurdu məscidə. Pul qoymaq üçün mən dedim, şəhidlər sizin pullarınız ödənibdir. Şəhidlər sizin borcunuzu ödəyib, biz onlara borcumuz vardı. Səhəri yenə mənə zəng vurdu, dedi, Sərxan gecə yuxuda mənə dedi ki, ən böyük arzum idi ki, Ələhildə məscid olsun. 1000 manat o məscidə pul ödəyərsən. Bugün nərsi şəhidlərimizin ruhu şaddır. Mən də Bakı şəhərindən gəlmişəm Naxçıvana. Bugün qərar verdim ki, bu illəri anım günü Naxçıvanda, çünki Naxçıvanda da mənim döyüşçü yoldaşlarım var. Vətən müharibəsi qəhrəmi Adil İbrahimidir, Toğruldur, Sadıqlıdır. Bunlar mənim döyüş yoldaşlarımdır. Mən özümə borc bildim ki, bu illəri anım günü Naxçıvanda, Naxçıvan şəhərində, rayonlarında qeyd edeyim. Qürur verici hissdir, bu günləri şəhidlərimizə ehtiramla anırıq. Bu kənddə heç bir zaman məscid olmayıb və bu şəhidlərimizin adını daşıyacaq bu məscid həm də bir biz İslam dini, İslam dövləti olduğumuz üçün bizim bir dinimizi də, İslamçılığımızı da bu şəhidlərimizin adı ilə təbliğ eləyəcəyik. Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəliyi adından Ələkli kənd məscidinə müqəddəs Qurani Kərim hədiyə edilib. Mərasimdə Qurani Kərimdən ayələr oxunub. وَمَا أُنْزِلَ مِنْ قَبْلِهِ
Heydər Məmmədov, Xanım Rüstəmzadə, Vurğun Bağırov, NTV Xəbər.